Milli Kulinariya Mərkəzi və Dövlət Turizm Agentliyinin dəstəyi ilə Milli Kulinariya Kongresi keçirilib. Kongresin keçirilməsinin əsas məqsədi milli kulinariyanın və gastroturizminin inkişafına dəstək olmaq, yerli istehsalçılar və fermerlər arasında əməkdaşlıq əlaqələrini genişləndirmək üçün platforma yaratmaq, həmçinin yerli tərəvəzlərdən istifadə ideyasını təşviq edən 0 kilometr fəlsəfəsini təbliğ etmək olub. Beynəlxalq Kulinariya Günü çərçivəsində baş tutan tədbirdə milli kulinariya nümunələrinin tanıdılması və təbliği istiqamətində görülən işlər haqda məlumat verilib və bir sıra yeni məhsulların təqdimatı keçirilib. İlk Azərbaycan Kulinariya Milli Kulinariya Kongresidir. Bizim əsas məqsədimiz bütün sənaye iştirakçıları bir yerə toplanmaqdır. Fermerlərdən tutmuş aşbazlara qədər bütün zənciri biz burada yığmışıq. Azərbaycan Milli Kulinariya Mərkəzinin direktoru Orxan Sadıqov milli mətbəxin qorunmasının ölkəmizin identifikasiya və milli iş üçün önəmli amil olduğunu qeyd edib. Bugünkü tədbirin önəmi ortaq yol xəritəsinin yaradılması, artıq gəncləri praktik təlimlərə cəlb etmək, onlarla master klaslar təşkil etmək və ümumiyyətlə bu camiyəni assosiasiyalar şəklində birləşdirib, artıq özünü idarə etmək funksiyasına yönətməkdir. Tədbirdə çıxış edənlər Azərbaycanın dünyada qastronomiya ölkəsi kimi tanınması üçün böyük potensialının olduğunu və son illərdə bu istiqamətdə bir sıra uğurlu layihələrin həyata keçirildiyini bildirib. Həmçinin qastronomiya turizminin inkişafının yalnız ölkənin milli mətbəxinin deyil, həmçinin zəngin maddi-mədəni irsinin dünyaya tanıdılması baxımından mühüm amil olduğu bildirilib. Tədbir panel sesiyalarla davam edib və tədbir çərçivəsində tanınmış aşbazlar tərəfindən ustad dərsləri keçirilib.